يا من يجعل الشفاء فيما يشاء من الأشياء. الله sən elə bir həkimsən ki, duaya bax. Bax, başın ağrısa bir dənə dərman verir həkim, o içirsən. Ürəyin ağrısa ona uyğun dərman var. Hər xəstənin özünə uyğun dərmanı var, düzdür? Deyə amma Allah, sən deyə qəribə həkimsən, nə mənada? Sən xüsusi dərman təyin eləməmsən xəstəliklərimiz üçün. Bəzi vaxtlar bizə şəfanı dərmanla verirsən. Bəzi vaxtlar sədaqəmizlə verirsən. Bəzi vaxtlar övliyanın duası ilə verirsən. Bəzi vaxtlar xəstənin özünün münacatı ilə verirsən. Bəzi vaxtlar cəmin duaları ilə, təvəssülü ilə, nüdbəsi ilə verirsən. Hərdən bir şeylə bizi şəfa edirsən. Özün bilirsən nə ilə şəfa eləmək lazımdır. Xüsusi dərman təyin eləməmsən. Deyim bir də ərəbcəsini qobra, biraz da təravətli olsun məclisimizdə, hə? Ya mən ismuhu dəva, sən adından deyirəm Allaha. Ya mən ismuhu dəva, ey adı dərman olan Allah. Ya mən zikruhu şəfa, ey zikri şəfa olan Allah. Ya mən yəcəlu şəfa əfi ma yaşa minəl əşya. Allah şəfa ver bizə. İndi bu möizə ilə şəfa verəcəksən, bilmirəm. Dualarımla verəcəksən, bilmirəm. Mən ki çalışacam. Mən söz verirəm sənə çalışacağım. Bu deyilənlər var ki, əməl edəcəm. Amma şəfanı harada qoymuşsan, özün qəşəyin bilirsən. Şəfamı ver. Allahla belə danışın. Allahla bu cürlə danışın. Bu cürlə danışın, Allah kömək eləsin. Bu elə bir rəzilətdir ki, məhv eləməsə biz əl çəkməz. Məhv eləməsə biz əl çəkməz. Ona görə Allah nə deyir Quranda? Fəfirru iləllah. Qaçın. Demirə gedin. Allah deyir, fəfirru, qaçın. Allah hara qaçaq? İlə Allah mənə qaçın, mənə. Başqa hara qaçacaqsınız ki? Mənə qaçın bu pislikdən, bu pis xüsusiyyətlərdən, pis insanlardan mənə qaçın. Fəfirru, qaçın. Bugün qaçın ki, sabah qaçmağa yer axtarmıyorsunuz qiyamətdə. Bilirsiniz, ayədə bu, eynəli məfər. Allah hara qaçaq? Qiyamət günü insan deyir. Meynəli məfər, hara qaçaq? Bu nədir? Başımıza gələnlər nədir? Bu bəlalar nədir? Bu hesab kitab nədir? Bu mizan nədir? İnsanlar gəlir haqqını istəməyə. Bunlar nədir? Günahlarım əhatət bihi xatiyyatu. Günahlarım əhatiyə alın məni Allah. İnsan orada qaçmaq istəyir. Meynəli məfər, hara qaçın? Özü kimdən qaçır? Yovmə yafirrul mər'u min əxih, qardaşından qaçmaq istəyir. Və sahibətihi həyat yoldaşından qaçmaq istəyir. Və bənih balalarından qaçmaq istəyir. Cavab, qaçmağa yer yoxdur. Sizə vaxtında dedim, qaçın mənə tərəf. Xüsusiyyəti dəfn eləyək, biz ilə dəfn olmamışdan qabaq. Gəlin, dəfn eləyəyim bunu. Dua eləyin ki, bizdən uzaqlaşsın. Kömək istəyin Allahdan. Baxın, bir dənə bugün müalicəsi üçün yol deyirəm sizə. Düzgün müalicənin yolu nədir? Düzgün diaqnoz qoyulmalıdır, düzdür mü? Düzgün diaqnoz müalicənin yarısıdır. Gələk düzgün deyilsin, nədir dərdin sənin? Bu həsəd hardan qaynaqlanır? Kökün tapmasaq, müalicə ola bilməyəcək. Kökün tapmalısınız. Əxlaq alimləri 7 dənə, 8 dənə kök deyiblər. Bir dənə bugün bir gecə birini deyirəm sizə. Bugün daha doğrusu bir dənəsini deyirəm sizə. Kökü nədir? Kökün tapaq, onu ilə mübarizə aparaq ki, həsəd getsin. Kökü budur, bir, bugünkü gün. Təkəbbürlük. Deyirsin, necə? Təkəbbürlük nədir, bir dənə izah verim. Təkəbbürlük müqayisə edirəm özümü səndən. Səndən özümü üstün görürəm. Buna deyə təkəbbürlük, sadə dedim sizə. Oldu. Müqayisə edirəm özümü səndən. Görürəm, mən səndən üstünəm. Özümü belə baxıram. İndi iki peşənin sahibidir və s. və s. İndi hərə. Tələbə tələbə yollaşır və s. Mən səndən üstünəm. Özümə belə baxıram. Yaxşı. Elə ki, mən səndən özümü üstün gördüm. Baxıram, görürəm, sən bir uğur qazanmışsan. Deyirəm, xeyr ola. Bunda uğur var, məndə yoxdur. Axı, mən ondan üstünəm. Kökü nə oldu? Təkəbbürlük.
Onun yaşı azdır, mənim yaşım çoxdur. Mən ondan üstünəm. Ah, baxıram görəm, məndən çox məhəllədə ona hörmət edirlər. Başlayıram onu neyinə məqar, paxıllıq eləməyə. Kökü nə idi? Təkəbbürlük. Ələlə salam vəzəniyə qəbul eləmədi. Deyirdilər ki, yaşı bizdən azdır. Deyirlər, nə olsun azdır, fəziləti çoxdur. Dudaq, bizdən azdır. Fikir verdir, kök nə yatıb? Təkəbbürlük. Peyğəmbər niyə qəbul edəmdir bəzilər? Ayə baxın. Qalu lovla nuzzilə həzəl Qur'an ələ rəculün minəl qəriyyətəyni azim. Niyə Qur'an buna nazil olub? Bu kimdir ki? Peyğəmbər üçün dedilər. Niyə Qur'an buna nazil olub? Bu kimdir? Qur'an nazil olaydı bizim kimi üstün əzəmətli bir insanlara, ya bu şəhərdə, məntəqədə yaşayan əzəmətli bir insanlara nazil olaydı. Buna niyə nazil olub? Görürsünüz, özlərini Peyğəmbərdən üstün bilirdilər. Əlbəttə üstün bilirdilər. Ona görə qəbulana bilmirdilər. Onların gözündə əzəmətli insan kimdir? Maddiyyatı olan, imkanatı çox olan insan əzəmətli insan. Allah nə dedi? Dedi, innəkə lə'alə xuluqun azim. Onun əzəmətli əxlaqı var. Onun idarə etməsi var. Onun ilahi idarə etməsi var. O düzgün insandır. O dürüst insandır. O bəşəriyyəti bəşəriyyətin özündən üstün görür. Bəşəriyyəti bəşəriyyətin özündən özündən daha çox sevir. O belə bir insandır. O gələk elə olsun başda. Bunlar deyil, axı biz olmalıyıq. Niyə ona Quran nazil oldu? Həqiqət elədir. Hətta Quran bunu təsdiq edir. Hətta bir dənə söz deyim sizə bugün. Bu həsəd ki var, ha? İlk günah nə ilə başladı cəmiyyətdə? Həsəd ilə başladı da. Şeytan, xilqət bunu ilə başlayır. Şeytan Adəmi gözü götürmür. Mən neçə ildir mələklərin içindəyəm, birdən-birə bu çıxdı meydana. Sən deyirsən, mən buna təəzzüm edeyim, xeyr ola. Təxminən budur da situasiya. Mən neçə ildir bu mələklərlə gezdirəm, belə deyək. Bu gəldi, çıxdı meydana. Sən də mənə deyirsən, ya Rəbbəl aləm, buna səcd edir. Gül kimi sənə səcd edirəm də. Yaxşı, bu həsəddir, paxıllıqdır. Hansı növündəndir həsədin? Təkəbbürlük. Hardan çıxarış eləmişəm ayəni deyimsən. Allahın sualı. Ma mənaətikə əllə təsdücdə iz əmərtükə. Niyə səcd eləmirsən Adəmə? Allah deyib birbaşa. Qal, cavab. Ənə xeyrun minhu. Mən müqayisə elədim özümü ondan. Gördüm mən ondan üstünə. Fikir verdiniz. O həsəd ardan qaynaqlandı. Təkəbbürdür. İlk günah təsəvvür edəyim bunu ilə açılır. Düzdür, bunu biraz araşdıra bilərik. Bunu bir dəfə mən kökündə daha da açmışam. Məhərrəmin Kərbəlanın intizarı mövzusu. Orada açmışam. 10 gün danışmışam. Orada ona qulaq asın, xahiş edəm. Kərbəlanın intizarına qulaq asın. Hələ bugün bu cürlə istiqamət verdim mövzuya. Ənə xeyrun minhu. Demir ha. Ya Rəbbi. Ay mənim Rəbbim. Ənə xeyrun minhu. Ya Rəbbi qoydu kənara. Heç. Ənə. Özünü verdi qabağa. Mən. Keçdi qabağa. Xeyrun minhu. Ondan. Özü demir ha. Min Adəm. Yəni, adını da çəkmək istəmiriz. Ənə xeyrun minhu ondan. Kimdir ki? Fikir versən, özü də qabaqdadır. Allaha qoydu kənara. Özüm verdi qabağa. Ondan üstünəm mən. Dedi, yaxşı sən ki, beləsən Allahın cavabı. Fəh bitmin, ha. Düş oradan aşağıya. Yəni, təkəbbürlü insanın mənəvi səmalarda nə işi var, ucalarda nə işi var. Təkəbbürlü insan başın qaçsın dünyada. Təkəbbürlü insan başını qatsın yerə, qalxa bilməz o yuxarıya. Onun yuxarıda nə işi var? Fəmə yəkunu lək ən tətəkəbbərə fiha. Sən burada təkəbbürlük eləyə bilmərsən. Düş aşağıya. Düş. Sən neydi? İlk zərbəni özünə vurdu şeytan. Ona görə İmam Sadiq əleyhissalam belə deyir. Buyurur, Əl-həsid yadurru bin nəfsihi qəblə ən yadurra bil məhsud. Paxıl insan, paxıllıq etdiyi insana zərbə vurmamışdan qabaq özünə vurar. İlk zərbəni özümə vururam. Sonra qarşı tərəfə. Diqqət elədiniz. Şeytan birinci zərbəni özünə vurdu. Bunu indi gətirin həyatımızda. Hərəmizin içində bir şeytan yatır, nəfsaniyyət yatır. O, əgər coşdu, qaynadı, üzə çıxdı, birinci zərbə özümüzədir. Özümüzü atır yerə,
özümüzü yıxır yerə, ondan sonra qarşı tərəfədir. Bunu unutmayın. Bunu unutmayın. O bir kəlmədə deyim, ələlə salam görün nə deyir Nəhcül Bəlağədə? Deyir, vələ təkunu, olmayın o insanlardan, kəli mütəkəbbir, ələ ibni ummihi. Sən Allah bu sözə bax. Olmayın o kəs kimi ki. Hansı kəs? Öz anasının balasına həsəd elədi. Öz anasının balasına həsəd elədi. Kimdir bu? Qabildir də. Anasının balası. Yəni, bir var anaları heç fərqli olaydı, elə dör. Yəni, ana doğma, ata doğma, öz anasının balası Qabil qardaşını öldürüb Habili. Siz onlardan olmayın. Hə, yəni, bu həsəd qardaşı qardaşa düşməlidir. Qardaşı qardaşa düşməlidirsə, götürün də ölçünü bundan sonra. Siz onlardan olmayın. Siz çox diqqətli olun. Və hətta bu kəlmələrlə yekunlaşdırım. Daha çox bir zarda şiddətlənir həsəd, paxıllıq. Sən çox zəhmət çəkəsən, qarşı tərəf az zəhmət çəkə. Sən çox zəhmətlə az uğur qazanasan, o az zəhmətlə çox uğur qazana. Burada şiddətlənəcək. Varsa ətrafınızda belə insanlar müqayət olun. Mən deyim sizə, harada şiddətlənir, yerin deyirəm sizə.